Günaydın əziz dostlar. Sentyabrın 10-da Böyük Bülbülün yetirməsi, görkəmli sənətkarımız, xalq artisti Mobil Əhmədovun anadan olmasının 90 illiyi tamam olur. Bu münasibətlə Azərbaycan musiqili komediya səhnəsinin inkişafında öz izi olan bu sənətkara aidiyyəti olan müxtəlif vaxtlarda çəkilmiş kadrları özündə birləşdirən kiçik bir filmi diqqətinizə çatdırmaq istərdik. Düşünürük ki, Mobil Əhmədovun yetişməsinə təsiri olan doğma ocaq və mühit anlayışlarından da söhbət açmaq yerinə düşər. Bu gözəl Azərbaycan milli vokalının zirvələrindən olan səs xalq artisti Mobil Əhmədova məxsusdur. Əslində adı Müqbil olan və bu sözün daşıdığı xoşbəxt, bəxtəfər anlamına tam uyğun gələ bilən mənalı bir ömür yaşamış görkəmli sənətkarımız Gəncənin qədim dörd yol məhəlləsində babası Zərgər Ağa Mirzənin tikdirdiyi bu yaraşıqlı evdə dünyaya gəlib. Bakıda yaşayıb işlədiyinə baxmayaraq Mobil Əhmədov əlinə fürsət düşən kimi öz doğma ocağına gələr, yayı isə bir qayda olaraq burada keçirər. Bu eyvan onun öz Gəncəsinin mənzərəsinin seyrinə daldığı ən sevimli yeri idi. İncə sənətlərə meylini doğma Gəncədən başlamış, Bakıda Əzimzadə adına rəssamlıq məktəbində oxunmuş, Konservatoriyada Böyük Bülbüldən vokal, bülbül sayağı səsi könüllə birləşdirməyi öyrənmiş, 40 ildən çox Azərbaycan musiqili teatr səhnəsində əvəzsiz iz qoymuş, xalq artisti, prezident təqaüdçüsü, aktyor və rəssam İncəsənət Universitetinin professoru Mobil Əhmədov 2006-cı ilin yayının ilk günlərində elə bu doğma ocağından da son əbədi mənzilə yola çıxdı. Mobil Əhmədov Azərbaycan milli mənəvi dəyərlərinin, ədəbiyyatın, incəsənətin sevildiyi bir məkanda, bu evdə onu sentyabr 1931-ci ildə anadan olmuşdu. Mobilin ana babası Zərgər Məşadi Ağamirzə Gəncədə və yaxın regionda tanınmış məşhur zərgərlərdən olmuş, ata babası İmamqulu Əhmədoğlu 15 sentyabr 1918-ci ildə Türk-Kafqaz İslam Ordusunun komandanı Nuru Paşanın komandanlığı ilə Bakının alınmasında iştirak etmiş, 1920-ci ildə Gəncə Üsyanı zamanı şəhid olmuşdu. Nənəmiz Münəvvər xanım Azərbaycan Xalq Cümhuriyyətinin qurucularından olan Nağı bəy və Məmməd Bağır bəy Şıxsamanlıların böyük bacıları idi. Mobil anadan olan gün zamanəmizin böyük bəstəkarı Fikrət Əmirovun anası Durdana xanım, hansı ki bizim anamızla məktəbdə bir oxuyurdu, babamı şəhərdə görmüş və ağamizə dair müştuluğumu ver, nəvən olubdu, demişdi. Babam da parmağında olan qiymətli bir üzüyünü Durdana xanıma hədiyə etmişdi. Atamız Səlman Əhmədli 1927-ci ildə Bakı Dövlət Universitetinin Ədəbiyyat Fakültəsinin ilk məzunlarından olmuşdur. Universitetin tələbəsi olarkən Səlman Əhmədli Bakıda keçirilən birinci türkoloji qurultayda tələbə kimi iştirak etmişdi. 1928-ci ildə Gəncədə pedagoji texnikumda işləyərkən atamın dostları, sonralar Azərbaycan ədəbiyyatının klassikləri Səməd Vurğun, Əhməd Cavad, Mikail Müşfiq, Mircəlal
ve başkaları olmuşlar. Onların hamısı bizim bu evde atamın konağı olmuşdular. Bizim bu evde büyük bestekar Müslüm Magomayev, görkemli opera müğennisi Hüseyinqulu Sarapski, dahi müğenni Bülbül ve başka büyük şahsiyetler 30-cu 40-cı illerde konağı olmuşdular. Dedem Ərəb-Fars dillerini mükemmel bilir, Şərq ədəbiyyatını sevib və özü də gənclik devirlərində bu üslubda şeirlər yazırdı. Səlman Əhmədlinin 1934-cü ildə başlayıb 1967-ci ildə bitirdiyi və ömrünün mənasına çevrilən Leyli və Məcnun mənzum romanı var. Bu romanda sufi fəlsəfi motivlər üstünlük təşkil edir. Dədəm Leyli və Məcnun əsərindən Mobilə də, mənə də ara bir kiçik parçalar oxuyardı. Əhd bağlayaraq can ilə könül, həmdastan oldular bülbül ilə gül. Bugün açılacaq əzəlin razı, gözdə qalmayacaq əbəd murazı. Bugün açılacaq mühürlənmiş mey, bugün faş olacaq dünyada hər şey. Doğma ocağına kifayət qədər tez-tez baş çəksə də, onun Gəncəyə gəlişi səbirsizliklə gözlənilən əsl hadisə idi. Buna səbəb mobil müəllimin hər cür şablon və formalizmdən kənar təbiəti, onun mütləq səmimiyyəti və incə yumoru idi. Doğmaca başım, xahiş edirəm məni yanbayan bir başlarımla həkkələ Allah mənim ömrümdən kəsin, sizə çalasın, dədəmi görək. Onsuz da bir şey qalmayıb. Kurat, simay. Sağ olun. Mübaliğəsiz demək olar ki, Azərbaycan tamaşaçısı öz müqbilini elə ilk baxışdan sevmişdi. O, operetta səhnəmizə ilk dəfə sərbəst, yaraşıqlı, hətta desəniz Avropa tipli gənc sürəti gətirdi. Gözəl manera, çılğın jestlər, zərif plastika, üstəgəl billur kimi tenor, geniş texniki diapazona malik, qüsursuz vokal. ...2001-ci ildə sənətkarın 70 illik yübləyində çıxış edərkən, görkəmli bəstəkarımız mərhum Vasif Adgözalov söyləmişdi ki, Azərbaycan musiqi səhnəsinin inkişafının müəyyən mərhələsini Mobil Əhmədovun adı ilə bağlamaq olar. Və Mobilin 40 ildən yuxarı teatrda işləməyi biz Azərbaycan bəstəkarlarının bu janra çox diqqətlə, çox belə hürmətlə yanaşmasının səbəbi oldu. Çünki biz bilirdik ki, əsər yazanda mobil var, ona görə ciddi yanaşırdıq, aryalar yazılırdı, aryozalar yazılırdı, yəni musiqinin ciddi janrlarına fikir verilirdi burada. Mən
Gəncədə doğulub və Gəncənin həməşə özündə olan bu azərbaycanlılara məxsus belə ən gözəl xüsusiyyətləri həməşə saxlayıb. Mobil mənim daim deyərdi ki, ifa edildiyin zaman özünü rəssam hiss elə. Çox gözəl yəni, müqayisələndirirdi ki, hər gah bir rəssam tabloda bir rənglə yəni, çəksə, nə qədər maraqsız baxlar. Həmçinin də ifaçı ilə olmalıdır. Onun ifası rəngarəng olmalıdır. Mobil Əhmədovun qardaşı Bəşir müəllim yaşasaydı, bu payız onun da 75 yaşı tamam olacaqdı. İki qardaş arasında 15 yaş fərq olmasına baxmayaraq, onların istək, amal və əməlləri hər zaman bir olub. Mobil kimi yüksək zövqlü incəsənət bilicisi olmaqla yanaşı, Bəşir Əhmədov həm də dərin erudisiyalı, zərgərlikdən tutmuş tarixi araşdırmaçılığa qədər istənilən işlərdə ən təsəvvürə gəlməz səviyyədə bacarıya malik bir aristokrat idi. Gəncədə kimin musiqiyə, incə sənətə, görkəmli şəxslərə dair istənilən sualı yaransaydı, mütləq Bəşirə üz tutardı. O, bütün əmək fəaliyyətini Gəncədəki Aqrar Ali Təhsil Ocağı ilə bağlanmışdır. Amma vokal bacarığı mobilinkindən heç də geri qalmayan Bəşir müxtəlif incə sənət kollektivlərinin solisti kimi də çıxış edib. Savadlı bir ailənin üzvləri idi, evlatları idi. Özdə Bəşirlə Mobilin arasında nədə fərq var idi? Biri zil notlarda çox gözəl sənətkar idi, biri də aşağı notlarda çox gözəl sənətkar idi. Bəşirlə də bizim münasibətimiz laf elə cavan vaxtlarındandır. Mən Göygöl ansamblında o yaradanda Bəşiri də dəvət eləmişdim. Çox vaxtı qonaqlar gələndə mən onu dəvət edirdim. Çünki o qonaqlara aid belə gözəl əsərləri has ki qonaqları bir təəccübləndirər, Bəşir onları oxuya bilirdi. Səs də ki, gözəl səs idi, çox gözəl səs idi. Bir dəfə Moskvaya da getdik, 73-cü ildə yadımdadır. Orada da çox gözəl çıxışlar oldu, orada bəyənildi, yaxşı qarşıladılar bunu. Sonra bir dəfə Çexoslovakiyadan qonaq gəlmişdi, Göygöldə bir banket idi. Bəşiri də götürdüm, Rövkən Beyçət idi, oxuyan adam bilirəm kim idi daha başqa. Orada Bəşirə dedim, Bəşir, niyə bir dənə bəlkə çəkmahnısı? Ha, dedi, bir dənəsi bilirəm, qopsat dəyən görüm, bir yadına saldı, gözəl bir çəkmahnısını oxudu. Ha, gördüm, qonaqlar hamısı məhətlər qalıb, əl çaldılar ki, bizim mahnımızı nə tez örgəndi bu. Allah rəhmət eləsin, gözəl sənətkarlardır ikisi də. Qışdə belə günəşli səhərlər bayrağımız, gəzəcək oymaq oymaq bu zəfər bayrağımız, çıxacaq hər yarışdan müzəffər bayrağımız. Vaxtilə zərgər Məşədi Ağamirzə burada, öz evinin alt mərtəbəsində zərif əl işlərini yaradıb. Onun nəvəsi Müqbil də səhnədəki qəhrəmanları ilə bərabər bu emalatxanada çəkdikləri rəsimlərlə də ürəklərə yol açmaqla məşğul idi. Bugün açılacaq möhürlənmiş mey, bugün faş olacaq dünyada hər şey. Bugün kainatın doğar gündüzü, baxar böyük nura günəşin özü. Qəribə bir qurğu qurular bugün, eşq özü özünə vurular bugün. Miskin Füzuliyəm ki, sənə tutmuşam üzü. Ya bir kəminə qətrə ki, ümanə Bununla da almanaxımızın növbəti buraxılışı sona yetdi. Gələn görüşlərimizə dək.